Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günəli Badova. Bugün olan tibb xəbərlərini Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə izləyirsiniz. Həkimin qəbuluna yazılmaq üçün 050 742 2233 nömrələrinə zəng edə bilərsiniz. Keçid edək xəbərlərimizə. Artıq bir neçə dəfə estetik cərrahiyyə və kosmetologiya sahəsində baş alıb gedən özbaşınalıqlar haqqında kifayət qədər xəbər vermişik və nəhayət gözlənilən cavab gəldi. Səhiyyə Nazirliyi və Baş Prokurorluqdan açıqlama verilib. Məsələ burasındadır ki, bir çox kosmetoloji mərkəzlər və xəstəxanalar qanunsuz etdikləri əməllərə görə cəza alıb. Baxaq görək, hansı əməllərdir və hansı cəzalardır. Azərbaycan Respublikasının Baş Prokurorluğu və Səhiyyə Nazirliyi birgə məlumat yayıb. Estetik cərrahiyyə və kosmetoloji fəaliyyətlə bağlı daxil olmuş çoxsaylı müraciətlər əsasında tibb müəssisələrinin fəaliyyəti monitoring edilib. Qeyd olunan sahədə qanunvericiliyin tələblərinə riayət olunması istiqamətində birgə araşdırmalar aparılıb. Araşdırmalar zamanı estetik cərrahiyyələri icra edən, kosmetoloji xidmətlər göstərən ümumilikdə 9 klinika və kosmetoloji mərkəz tərəfindən sağlamlığın qorunması sahəsində vətəndaşların hüquqlarının pozulması, yəni əmək müqaviləsi, hüquqi qüvvəyə minmədən fiziki şəxslərin işlərin yerinə yetirilməsinə cəlb edilməsi, lisenziya olmadan özəl tibbi fəaliyyətlə və ya əczaçılıqla məşğul olma, qanunvericiliyə uyğun olaraq sertifikasiyadan keçməyən şəxslərin praktik tibb və əczaçılıq fəaliyyətinə buraxılması halları müəyyən edildiyindən, İnzibati Xətalar Məcəlləsinin 192.1, 210.1 və 215.4-cü maddələri ilə tibb müəssisələrinin vəzifəli şəxsləri barəsində inzibati xəta haqqında 14 icraat başlanıb. Bundan başqa prokurorluq haqqında Azərbaycan Respublikası qanunun 22-ci maddəsinə uyğun olaraq qanun pozuntularından çəkindirmək məqsədi 8 halda vətəndaşlar və vəzifəli şəxslərə xəbərdarlıq edilib. Ha belə, həmin qanunun 23-cü maddəsinə əsasən qanun pozuntularının, onları doğuran səbəb və şəraitin aradan qaldırılması üçün dövlət qurumlarına 7 təqdimat verilib. Bilirsiniz ki, bu yaxınlarda qan qohumlarının, yaxın qohumların ailə qurmağı ilə bağlı ölkəmizdə qadağaların qəbul edilməsi ilə bağlı müzakirələr gedirdi. Talasemiya xəstəliyinin isə yaranma səbəblərindən, əsas səbəblərindən biri də qohum evlilikləridir. Lakin buna baxmayaraq, Azərbaycan Talasemiya Federasiyasının İctimai Birliyinin sədri deyir ki, bir-birlərini sevən iki qohumu evlənməkdən saxlamaq onların hüquqlarını pozmaqdır. Onların ailə qurmağının qarşısını almağa əvəzinə nəzarətdə saxlamaq lazımdır. Baxaq görək, Nailə xanım nəyə görə bu cür düşünür və fikrini nəyinə əsaslandırır? Bizim ölkədə talasemiya xəstələri 10 yaşına qədər yaşayır, xaricdə isə gənclər ailə qurur, övlad sahibi olurdular. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışında Azərbaycan Talasemiya Federasiyasının İctimai Birliyinin sədri Nailə Quliyeva deyib. Bizim ölkədə bu uşaqlar yaşayır və təəssüflər olsun, o uşaqlar sadəcə 10 yaşına qədər yaşayırlar, amma başqa ölkələrdə bu uşaqlar normal, sağlam həyat yaşaya bilirlər, böyüyürlər də, idmana da gedirlər, ali məktəbləri də bitirirlər, ailə qururlar, öz sağlam uşaqları da olur. Bu cürə biz müraciət elədik və siz də yəqin bilirsiniz ki, 2005-ci ildə, fevralın 8-də Heydər Əliyev fondunun şəxsən Mehriban xanım təşəbbüsü ilə dərmi masa təşkil olundu talasemiyasız həyat naminə və talasemiyasız həyat naminə proqram elan edildi. Federasiyanın sədri həmçinin bildirib ki, xəstəliyin qarşısını almaq üçün nigahdan əvvəl talasemiya testləri var ki, ondan keçmək mütləqdir. Bir neçə il öncə belə bir, siz də bilirsiniz bunu, belə bir qanun qəbul olundu ki, nigahdan öncə mütləq şəkildə gənclər talasemiya daşıyıcılıq testindən keçməlidirlər. Qəbul olandan sonra biz çox sevinirdik və düşünürdük ki, daha az yəni uşaqlar, talasemiya pasiyentlər qeydiyyətə alınacaq. Talasemiyanın yaranmasının əsas səbəblərindən biri qohum evlilikləri olsa da, insanlara ailə qurmağa qadağa qoymaq insan haqlarının pozuntusudur. Bu cür gənclər sadəcə olaraq nəzarətdə olmalı, marifləndirilməlidirlər, deyə Nailə Quliyeva bildirib. 40 yaşı tamam olan xanımlar və bəylər, əgər eynək vaxtı çatıbsa və həkim sizə eynək yazıbsa, siz isə
müxtəlif səbəblərdən bu eynəkləri alıb taxmırsınız, ya qocaldığınızı qəbul eləmirsiniz, ya da sizin üçün narahatdırsa, bu zaman bir 5 ildən sonra sizi nə gözləyir bilmək istəyirsinizsə, diqqətli həkimi dinləyin. Adətən 40 yaşdan sonra insanlarda görmə qabiliyyətinin zəifləməsi müşahidə olunur. Bu, tamamilə normal sayılır, çünki 40 yaşdan sonra gözümüzdə müəyyən dəyişikliklər baş verir. Bu sözlər Səhiyyə Televiziyasının qonağı olan Bioloji Təbabət Klinikasının həkim oftalmoloqu Kəmalə Mustafayeva deyib. Bildiyimiz kimi, 40 yaşdan sonra adətən insanlarda yaxına görmənin zəifləməsi müşahidə olunur. Bu, tamamilə normal hal sayılır. Çünki 40 yaşdan sonra bizim gözümüzdə yerləşən billurun elastikliyinin dəyişməsi baş verir. Və buna görə də əksər insanlarda yaxını zəif görmə başlayır. Buna görə də belə pasiyentlər eynək istifadə etmədikdə onlarda baş ağrısı, gözləri qıymaq, bu kimi diskomfortlar yarana bilər. Həmçinin oftalmoloq görmə qabiliyyəti zəiflədiyi zaman belə halların yaşanmaması üçün həkim nəzarətində olmağı və eynəkdən istifadə etməyi məsləhət görür. Cinsi istəyi artıran dərmanlar bəzən insanın ölümünə səbəb olur. Bu barədə Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov danışıb. Səhiyyə Televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktorda baxaq görək doktor başqa hansı maraqlı məqamlara toxunub. Cinsi zəifliklə bağlı dərmanları pasientə yazmamışdan əvvəl ürək müayinəsi edirik. Bu sözləri Səhiyyə Televiziyası ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov deyib. Biz cinsi zəifliklə bağlı bizə müraciət edən xəstələrin dərman yazmağını araşdırarkən birinci onun ürək funksiyasını sorğuluyuruq. Yanaşı nə dərman? Bəzi ürək dərmanları var ki, onlarla yanaşı cinsi qabiliyyətə təsir edən dərman vermək əks göstərişdir, ani ölümə qədər gətirib çıxarda bilər. Və doza məsələsi var burada ki, dozanı düzdür, gənclərdə yuxarı doza toler edə bilir bədən, yəni çox ciddi bir fəsad verməz. Amma xüsusən yaşlı insanlarda bir dəfəlik yüksək doza dərmanlar ani ürək ölümünə gətirib çıxara bilər deyən mütləq bunu yazarkən, xəstəyə təyin edərkən xəstəni sorğulamalısan. Yaşlı nəzərə alıb dərman yazmalısan, yaşlı insanlara bir dəfəlik yüksək doza verilməsi qətiyyən tövsiyə olunmur. Bir də ürək funksiyalarını dinləməlisən. Bəzən olur ki, xəstə sənə cinsi zəifliklə gedir, sən bu əsnada bir kardioloqa göndərsən, ondan fikir alırsan, bu xəstə ilə ürəklə bağlı problemi varmı, yoxdurmu? Əgər problemi varsa, əlbəttə ki, ehtiyatla yanaşmalısan. Yəni, sənin yazdığın bir dərman o xəstənin ani ürək ölümünə gətirib çıxara bilər. Bu məsələdə diqqətli olmaq lazımdır. Androloq bildirib ki, hər hansı cinsi problem zamanı mütləq həkim müayinəsi etdirmək vacibdir. Əks halda pasientlər ciddi fizioloji və psixoloji problemlərlə qarşılaşa bilər. Həddindən artıq soyuq su içmək nəyə görə ziyandır və bu cür suyu içməyin fəsadları nədən ibarətdir və necə su içməliyik, qaynar yoxsa ilıq, bütün bu sualların cavabı növbəti sujetdə həmişəlik veriləcək. Soyuq su içməyin, çünki içdiyiniz zaman mədə sol böyrəyin qarşısını alır və onu soyudur. Beləliklə, böyrəyin fəaliyyəti dayanır. Bunu rusiyalı məşhur kardioloq Nikolay Amosov deyib. Amosov əlavə edib ki, soyuq su içdikdə həmçinin qan qatılaşır, kalsium mübadiləsi pozulur və birbaşa ürəklə reaksiya baş verir. Çünki sol böyrək ürəyə, sağ böyrək isə ağciyərlərə nəzarət edir. Kardioloq çox qaynar olan suyun da orqanizma fayda vermədiyini bildirib. İnsan ilıq su içməlidir, deyə həkim bildirib. Səhərlər saat neçədə yesək bizim üçün o qədər məqbul olar? Bu sualın cavabını isə növbəti video çarxıla biləcəksiniz. Səhər yeməyini vaxtından tez qəbul elədikdə günortaya yaxın insan bir də acır. Türkiyəli dietoloq Hatice Nur Ege deyib ki, bir müddət ac qalmaq önəmlidir, çünki bu zaman bədən təmizlənir. Orqanizmin kilo balansını saxlayan leptin hormonu yeməkdən 4 saat sonra təmin edilir. Onun sözlərinə görə, arıqlamağın əsas əlamətlərindən biri günorta yeməyinə qədər 4 saat gözləməkdir. Həkim həmçinin bu qaydanın axşam saat 6-ya qədər qorunmağının vacibliyinə diqqət çəkib. Axşam saatlarında ümumiyyətlə yemək yeməməli, orqanizm sudan başqa heç nə qəbul etməməlidir, deyə həkim fikrini tamamlayıb.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox tibb xəbəri oxumaq üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Ayaqlarınızda şiş, ağrı, varikoz genişlənmə varsa 050-742-2233 nömrəsinə zəng edin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.